Əziz uşaqlar, bizi qayğılandıran məsələ sizin gələcəyidir. Bizi qayğılandıran məsələ sizin valideynlərinizin təhlükəsidir. Və düşünün ki, sizin valideyniniz təhlükəsiz avtomobil idarə edərsə, o sizi bir ömür boyu, sizi boya başa çatdıranda yalnız olacaq. Amma bax, nələr baş verir? Baş dövlət yol polis idarəsi statistika gətirir. Ağır olur. Yazır ki, avtomobil qəzalarında bacı ölür, qardaş ölür, ana ölür, uşaq ölür. Baxın, bu rəqəmlərin içərisinə düşməmək üçün hər birimiz çalışmalıyıq. Respublikada uşaqlarla təkcə bu il minə yaxın görüş keçirdim. Paytaxtda Respublikamızın müxtəlif rayonlarında Baş İctimai Təhlükəsizlik İdarəsi, eləcə də Baş Dövlət Yol Polis İdarəsi və bununla bağlı dövlət proqramı çərçivəsində Daxili İşlər Nazirliyi uşaqlara yönəlik tədbirlər var. Və bu tədbirlər planı çərçivəsində bu görüşlərdə narkotik vasitənin qanunsuz dövriyyəsi, erkən nikah, dini radikalizm və bir də yol hərəkəti təhlükəsi. Bu üç məsələ bizim üçün prioritet və Daxili İşlər Nazirliyi tərəfindən müəyyən olunan müvafiq proqram var ki, bu proqrama həm də valideynlər cəlb edir. Bu il uşaqlarla paralel 20 mindən artıq valideynlə görüşürüz. Və bunların hər birinin foto məlumatları, foto video məlumatları gündəlik olaraq Daxili İşlər Nazirliyi tərəfindən yayımı təşkil olunur. Ancaq bugün bu fürsətdən istifadə edək, nə edək? Biz birgə çalışmalıyıq, birgə işləməliyik, birgə mübarizə aparmalıyıq. Pis hallara qarşı, negativ hallara qarşı bir düstur var. O düstur haqq düsturudur, hüquq düsturudur, insanlıq düsturudur. Nədir? Bir haqqa dayan, sayə sarıl, hikmətə ram. Haqq nədir? Azərbaycan dilində tərcüməsi hüquqdur. Hikmətə ram ol, qaydadır, prinsip, yol. Deməli, bu qaydaların içində nə var? Hüquq qaydası. Hüquq qaydasını qorumaq hər bir insanın təhlükəsiz həyat tərzi.